Şəkərli diabet insulin çatışmamazlığı və ya insulin təsirindəki defektlər nəticəsində yaranan qanda şəkərin yüksəlməsi ilə gedən xroniki xəstəlikdir. Ümumdünya Səhiyyət Təşkilatının statistikasına əsasən hal-hazırda 422 milyondan çox şəkərli diabet xəstəsi var və hər 11 nəfərdən biri diabetlə xəstədir. Şəkərli diabetin 4 kliniki tipi var. 1-ci tip şəkərli diabet, 2-ci tip şəkərli diabet, gestasional diabet və diabetin digər spesifik tipləri. Şəkərli diabetin klassik əlamətlərinə ağızda quruluq, susuzluq, sidiyə tez-tez getmə, arıqlanma, yaraların geç sağalması, qaşınma aiddir. Lakin onu da yaddan çıxarmamaq lazımdır ki, bir sıra hallarda şəkərli diabet heç bir əlamət olmadan asimptomatik də gedə bilər. Şəkərli diabet ağırlaşmalara səbəb olan xəstəlikdir. Diabetin kəskin və xroniki ağırlaşmaları var. Xroniki ağırlaşmalara göz damarlarının zədələnməsi, böyrək damarlarının zədələnməsi, diabetik neyropatiya, miokard infarktı, insult, periferik arteriyaların zədələnməsi aiddir. Diabetin müalicəsinə pəhriz müalicəsi, fiziki aktivlik, medikamentoz müalicə, yəni şəkərsalıcı həblər və insulinlə müalicə daxildir. Müalicədə məqsəd qan şəkərini normallaşdırmaq, metabolik göstəriciləri normallaşdırmaq və ağırlaşmaların yaranma riskini azaltmaqdan ibarətdir.